Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ukrayna Prezidenti Vladimir Zelenski'nin Mart'ın 4'ünde Ermenistan'a geleceği bildirilir. Referans az, publika aza istinaden haber verir ki, bu məlumat Ermenistan'ı karıştırıb. Paşinyanın əleyhdarları iddia edirlər ki, Zelenski'nin səfəri Rusiya ile açıq düşmənçilikdir ve Moskova'ya karşı ikinci cəbhənin açılmasıdır. Mesele ile bağlı danışan hüquq müdafiəçisi Avetik İşxanyan isə bir qədər də irəli gedərək bunun Azərbaycan üçün hədiyyə olduğunu bildirib. Sual yaranır ki, o səfərin səbəbi nədir? Aydındır ki, onun Ukraynadan nə iqtisadi, nə də hərbi sahədə heç bir gözləntisi yoxdur. Bu Ermənistanın növbəti anti-Rusiya hərəkətidir. Baş nazir 10 dəfədir ki, Ermənistanın Rusiya-Ukrayna müharibəsində Rusiyanın müttəfiqi olmadığını xüsusi vurğulayır. QTMT-yə üz olan ölkələrin Belarusdan başqa heç biri Rusiyanı müharibədə dəstəkləmir. Amma bunu demirlər. Paşinyan açıqlamaları ilə Ermənistanı bilərəkdən Rusiyaya düşmən edir. Həm də təkcə Rusiya ilə deyil, həm də təbi müttəfiqimiz İranla. Artıq bəllidir ki, baş nazir Ermənistanın təhlükəsizliyini vecinə almayaraq onu hakimiyyətə gətirənlərin növbəti tapşırığını yerinə yetirir. Rusiya ilə düşmənçilik Ermənistana qarşı yeni hücum üçün Azərbaycana böyük hədiyyədir. İşxanyan bildirib.